Bismillahir-Rahmanir-Rahim. İnsanın ağıllı və düşünən varlıq olması onu başqa canlılardan ayıran əsas xüsusiyyətlərdəndir. Bu naimət o qədər dəyərli bir naimətdir ki, Quran-ı Kərim bəzi insanları təhqir etmək istəyəndə onlar ağlısızdırlar, onlar heç düşünmürlər kimi ifadələrdən istifadə edir. Aqlın müxtəlif dərəcələrdən ibarət olduğunu və həmsinin yüksək hiyləcərli qabiliyyətinə sahib olan insanların adətən daha ağıllı və zirəng olaraq qələmə verilmələrini nəzərə alaraq yaxşı olar ki, dinimizin aql ağıl və ağıllı insanla bağlı münasibəti ilə tanış olaq. Görəsən aqlın hansı dərəcəsi həqiqi aql və hansı insanlar həqiqətən ağıllı insanlar hesab olunur? Hazrat Amirul Mu'minin 421-ci hikmətdə ə, məs bu mövzuya toxunur. Hazrat buyurur ki: "Kefaka min aqlik ma awzah laka subul ghayyika min rushtik." Yəni həqiqi xeyirvü və zərərvü sənə göstərən ağıl sənin üçün kifayətdir. Bir növ həqiqi aql səni əbədi bədbəxtlikdən əbədi səadətə doğru yönəldə biləcək qüdrətə sahib olan ağıldır. Qeyd etdiyimiz kimi ağlın müxtəlif dərəcələri var və aql həzrətin buyurduğu dərəcədən də daha üstün mərhələlərə sahibdir ki, o üstün mərhələdə olan aql daha incə mənaları və dərin elmi məsələləri dərk etmə qüdrətinə malikdir. Və müxtəlif elmi kəşflər ağlın məsb bu mərhələsinin payına düşür. E, təbii ki, ağlın bu mərhələsi olduqca dəyərli və e, lazımdır, amma e, kifayət deyil. Ağlın bu mərhələsinə sahib olan nə qədər mütəfəkkirlər var və olub ki, öz əlləri ilə özlərini əbədi bədbəxtliyə düçar ediblər, səadətdən məhrum olublar. Həzrət bu kəlamda əlini ağlın insanın nicatına səbəb olan mərhələsinin üzərinə qoyur. Elə ağlın yaradılmasında da əsas məqsəd məhz budur. Peyğəmbər e, gözəl kəlamlarının birində buyurur: "Ma qasaməllahu lil ibad şey'an afzala min al-aql". Allah e, bəndələri arasında e, ağldan üstün olan, ağl qədər dəyərli olan ikinci bir nimət e, bölüşdürməyib, onlara verməyib. İmam Sadiq əleyhissalam buyurur: "Mən kana aqlan kana lahuddinun və mən kana lahuddinun daxil el-cənnə." Hazət buyurur ki, ağılı olan insanın dini var və hər kimin də dini varsa, o cənnətə daxil olacaq. E, ağıl ee insanı dəyər meyarıdır bir növ insanı başqa canlılardan fərqləndirmək üçün əsas meyarlandır. Peyğəmbər buyururdu ki, izabələqakum an raculin husnu halin fanzuru fi husni aqlihi fa inma yujaza bi aqlihi. Hər vaxt əgər bir şəxsin barəsində sizə məlumat çatsa, məsələn yanınızda təriflənsə ə e, onun itaat ehli olması, ibadat ehli olmasını eşidib kifayətlənməyin ki, bəli bu insan çox dəyərli bir insandır. E, əsas e, diqqət eliyəcəyiniz məsələ gərək onun ağlı olsun. Görün nə qədə ağıllı insandır, nə qədə dərrakəli insandır. Öz xeyrinin şərindən e, ayıra biləcək qüdrətə malikdir, yoxsa malik deyil. Çünki insan e, öz e, ağlı miqdarında e, əcrə sahib də hər kəsə qiyamət günündə əməllərinin sayına görə yox ağlının miqdarına qədər mükafat veriləcək və əcr veriləcək. Ona görə insan gərək başqalarının da qiymətini özü üçün müəyyən etmək istəyəndə onların ibadət çoxluğuna, onların itaatinin çoxluğuna bir növ aldanmasın və nə qədər düşüncəli və dərraşlı insan olduğuna diqqət eləsin. Allah inşallah bizi bu neymətdən lazımı şəkildə yararlanmağa müvaffaq eləsin. Hamımızı bu yolda addımlamağa və ağlımızdan səmərəli istifadə etməyə tövfiq versin. Assalamu alaykum və rahmatullah və bərəkatu.